Yayla məlumatlar ondan ibarətdir ki, bugün saat 13:10 radələrində sözü gedən müşahidəçilər, yəni Avropa İttifaqının müşahidəçilərinin 8 üzvü yenidən Gorus istiqamətində olan Kornitsor kəndinə gəliblər və həmin ərazidə müşahidə aparıblar. Mümkünsə qadrlarımız hazırdırsa artıq qadrlarımızı da ekranlara gətirək və həm bugünün, həm də ötən günün yayılan qadrlarıdır. Diqqətimizi çəkən həmin qadrlarda Ermənistan bayrağına xaç işarəsinin yerləşdirilməsi də var. Nə mesajı ötürürlər, xüsusən də Moskvada keçirilən görüş ərəfəsində belə bir aktivliyin artması və bayraqda xaç işarəsinin yerləşdirilməsi ilə mesaj verilirmi, necə oxumaq lazımdır, danışacaq bu barədə. Geniş şəkildə müzakirəsini aparacaq, amma görüntülər üzərində dediyimiz kimi bugün 13:10 radələrində ilk olaraq həmin kadrlar lentə alındı. Eyni zamanda Ermənistana məxsus bir ədəd Niva və bir ədəd Vaz Patriot markalı minik avtomobili ilə əraziyə gələn 4 dırnaqarası müşahidəçi və 4 erməni hərbiçinin müşahidə cihazları ilə Azərbaycan ərazilərini müşahidə etməsi qeydə alınıb. Bu, səhv etmirəmsə, bugün lentə alınan kadrlardır. Bəli, bugün lentə alınan görüntülərdir. Kadrlardan da izlədiyimiz kimi Laçın dəhlizi istiqamətində Avropa İttifaqının müşahidə missiyası kifayət qədər aktivləşib və görüntü həmin ərazidə müşahidə həyata keçirirlər. Xüsusi cihazlarla qarşı tərəfi, yəni Azərbaycan tərəfini müşahidə edirlər və bizim bir görüntümüz də olacaqdı. Bayraqda xaç işarəsi ilə bağlı o görüntüləri də xahiş edəcəm ekranlara gətirək. Bu isə ötən gün lentə alınan kadrlardır. Bunu xüsusi olaraq vuraq. Gorus istiqamətində lentə alınan kadrlarda Ermənistanda olan Avropa İttifaqının müşahidə missiyasının 8 üzvüdür. Hazır ki kadrlar ötən gün aiddir və bugün də bənzəri təkrarlanıb. Qeyd etdiyimiz kimi günorta saatlarında 7 növbəti dəfə belə desək, yoxlamaya çıxıblar. Yoxlama istiqaməti də Azərbaycanla sərhəddidir. Vurğuladığımız kimi ən çox diqqət çəkən niyə 2 gün ard-arda Gorus istiqamətində sözü gedən missiya üzvlərinin aktivləşməsidir. Bəli, bir tərəfdə biz solda bugün lentə alınan kadrları görürük. Müşahidə missiyasının üzvlərini görürük. Sağ tərəfdə isə həmin sərhəd istiqamətində ucaldılan Ermənistan bayrağıdır. Amma bayrağın üzərində xaç işarəsi var. Səlib yürüşlərindən mi, xaç yürüşlərindən mi işarə edirlər? Yəni, növbəti bir hücuma mı hazırlaşırlar? Çox yerə təbii ki, bu xəritə, daha doğrusu bayrağı və üzərindəki xaçı yozmaq olar.